Kəndin adına gəlmək istəyirəm mən. Adının mənası nədir? Zövlə. Zövlə bu məkan mənası verir. Məkan mənası? Yəni vilə, zəhər vilə. Talışı belədir, zəhər vilə. Aha. Bir çox mənbələr deyirlər ki, burada kömür çıxardıblar, zəvlə. Zəvl kömür deməkdir. Burada yaşayan ilk məskunlaşanlar kömür yazdırlar. Hə, ondan da olub bu ad götürülür. Zəvlə. Olub zövlə. Yavaş-yavaş formalaşır. Formalaşırlar.